5 gün əvvəl yoxa çıxdı. Son vaxtlar yaddaşında zəiflik var idi. Sən axtarıram Vahidi hardan və hansı vəziyyətdə tapdı. Bu bizim özümüzün də həyatımızın sonu. Almaranın oğlu ilə bağlı gələn xəbər. Mən qapıma 5 dəfə gəlib dizini çöydü. Mən onu bağışlamadım. Sən axtarıramın tapdığı İlqar onun oğludumu? Hamısını açıb danışamıram, başqadam xanım. 54 il gizlədilən sir studiyada açılacaq. Qarşımıza dəhşətli faktlar çıxdı. Bugün saat 16'da Sən Axtarıram'da.